3 May 2009 yıl. Deyəsən, Talibin anasıyla bacısı bizə rahat yaşamağa imkan verməyəcəklər. Yenə söz-söhbət, dava-dalaş. Bu dəfə bacısı Ulduz, böyük bacım Tükəzə hücum çəkib, cəmaatın içində qızı az qala döysün. İrənib ki, de görüm, hansı baxıcıda cadu elətdirib yazı qardaşımı bağlatdırmasız. Deməsən, od vurub evinizi yandıracaq. Güya bizimkilər cadu eləyiblər ki, Talib məni alsın. Daha demirlər ki, Talibla ailə qurmağım bizimkilərin heç vecinə də olmadı. Məni bağışlamadılar, günahımdan keçmədilər. Arzu telefonda bunları mənə danışanda o qədər ağladım ki. 18 May 2009-cu il. Bugün Talibla ailə qurmağımızın bir illiyidir. Çox xoşbəxt bir gündür mənim üçün. Adətim üzrə günə yekun vurub, baş verənləri bircə-bircə sevimli gündəliyimə yazıram. İşə bax, düz bir il öncəki kimi bugün də yağış yağıb. Səhər ertədən yağmağa başlayaraq, ara sıra fasilə verməklə ta axşama can davam edib. Səhərdən gün ortaya can doğmalarımı xatırlamışam. Hətta rəhmətlik Zeynəb nənəmin Talibi çox istəməsi, böyüyəndə çox ailə canlı olacaq. Söyləməsi də yadıma düşüb. Allah bizi hər halda qovuşdurdu. Kaş ki, bir övlad fayda verəydi deyib, təkrarlamışam. Sonra qonşu Bəturə gilə adlayıb, onun bir yaşında olan qızı günəşlə oynamışam. Necə şirin yeməli uşaqdır. Yanaqları da yup-yumru elə bil, doğurçu günəşdir. Sonra da evə qayıdıb, mətbəxtə piş-düş eləmişəm. Bugün üçün məxsusi bayram plovu hazırlamışdım. Axşam üstü mətbəxin pəncərəsindən küçəyə baxırdım. Başına salafan torba keçirmiş meyvə tərəvə satıcısından bir də şüşəli avtobus dayanacağının içindəki kişidən və iki qızdan savayı küçədə ins-cins gözə dəymirdi. Qarşı binanın navalçasından şırıltı ilə su axırdı. Onun səsi, eləcə də pəncərəni döyəcləyən damcıların səsi suyu sıçradan maşının səsləri ilə həmahənglik təşkil edirdi. Yadıma nə düşmüşdü? Orta məktəbdəki ədəbiyyat müəllimimiz, Qaçay müəllim. Həmişə inşalarımı tərifləyirdi, deyirdi, lap yazıçılar kimi yazırsan. Deyirdi, səndə yazıçılara xas gözəl müşahidə qabiliyyəti var. Mənə filologiyaya girməyi tövsiyə edirdi, kaş ki, onun sözünə baxaydım. Nə gedib Neft Akademiyasına çıxardım, nə də o etibarsızlara rastlaşardım. Qaçay müəllimi xatırlayan vaxtda telefonum zəng çaldı. Qaçıb dəstəyi götürdüm. Alo, alo, dedim, ancaq danışmadılar, dəstəyi yerinə qoydular. Ürəyimdə bu Talib görən harda qaldı? İləyi ilə dəhlizdən otağa boylanıb divar saatına baxdım. 5-10 dəqiqə qalmışdı. Mətbəxə qayıdıb çay süzdüm, qəndqabındakı nisbətən yumuşaq karameldən birini götürüb çay içməyə başladım. Ha deyirəm, bazar dükkan işlərini özüm görüm, qoymur, deyir, ağır zəmbil daşımağına qıymaram. Özünün də aldığı budur. Karameli başa vursan baş yarar. Kartof soğan alır, görürsən cücərib, ət alır, yarısı sümük. Alma alır, qurtlu çıxır. Bugünkü günə Talibla cəmi bir il yol gəlmişik, ancaq sanki bütöv bir ömür yaşamış kimi qısa müddətdir. Yenə adətim üzrə, bəlkə də 1000-ci dəfə həmin qovuşuq günümüzün bütün təfərrüatları ilə yaddaşımda canlandırıram. Sonra yenə zəng gəldi. Yenə dəstəyi götürəndə xırıltılı sükut dəydi qulağıma. Az keçmiş, qapı taqqıldadı. Qaçaraq qapıya yaxınlaşdım. Gözlükdən baxdım, heç kəs yox idi. Düzü biraz təəccübləndim, mətbəxə qayıdıb qaz plətəsinin üstündəki qazanın qapağını açdım. İçindən bir qaşıq düyü götürüb ağzıma qoydum, düyülərin bişdiyinə əmin olub, plovu dəmdən götürdüm. Tezcə bir nəlbəki düyü çəkib, üstünə də bir qaşıq aşqara əlavə eləyib, ağzımı marçalada yedim. Aşqara dadlıdır, halbuki mala təvəzinə bu dəfə də Talib yağlı qoyun əti alıb. Demişəm, basmati düyü sal, gedib başqa düyü alıb, ancaq yaxşı düyü çıxdı, əzilmədi. Deyir, məgər mal ətini yeyərlər, ona görə də qoyun əti alıb. Sanki eşidirmiş kimi ona səsləndim. Talib, bax, yarım saada da gəlməsən, oturub təkcə bayram keçirəcəm. Yağış yağmaqda idi. Başı salafanlı meyvə tərəvə satıcısı qoca qarıya kələm çəkib verdi. Avtobus dayanacağında isə 5-6 adam vardı, öz marşrutlarını gözləyirdilər. Bu bir ildə çox ağır acı çəkmişəm. Doğmalarım tərəfindən atılmağım,
el qınağına tuş gəlməyim, akademiyadan xaric olmağım məni çox incidib, amma Talıbın varlığı, sevgisi bütün zillətlərdən, çətinliklərdən üstün çıxıb. Talıbla bağlı hər şeyi xatırladıqca gözlərim doldu. Bir damcı yaş yanağım boyunca diyirlənib əlimdəki fincanın içinə düşdü. Ayağa durub otaqdakı divar saatına baxdım, 6-ya 20 dəqiq işləyirdi. Yenə də telefon zəng çaldı, dəstəyi götürdüm. Yenə də danışmadılar. Yəqin xat nasazdır, düşündüm. Amma bu zəif təsəlli idi. Nəsə bir nigarançılıq, həyəcan gətirdi bu zənglər mənə. Ev sahibinin tanış bilişi zəng eləyirdi bura. Bir də mənim qızlardan başqa zəng eləyənim yox idi axı. Hərdən işlə bağlı Talıba zəng eləyirdilər və salam. 4-cü mikrorayondakı bu beton bir otaqlı mənzildə 3 aydır kirayə işin qalırıq. Bakıya gələndən bir neçə mənzil dəyişmişik. Bura yaxşıdır, ucuz və sərfəli. Talıb deyir, burada nə? Burada işimə də yaxındır. Onun qapı bəncərə sexindəki işi günü gündən irəliyir. Taxta işi də görür, plastikdə. Bir də görürsən, yaxşı müştəriləri olur, sifarişlərin ardı arası kəsilmir. Gələndə bir qalaq pul gətirir və həmin günlər hər ikimizin xoşbəxt günlərimiz olur. Bütün gələcək planlarımız Talıbın işi ilə bağlıdır. Onun qazancı artır, tezliklə özünə obyekt açır, hər yerdə ən yaxşı usta kimi adını çıxarır, pul və şöhrət gəldikcə gəlir. Ev, maşın, bağ alırıq, uşaqlarımızı tam təmin edirik. Heyf ki, məni yarı yolda qaldım. Təhsilimi başa vura bilmədim. Necə arzular qurmuşdum kariyerimla bağlı. Hətta yaxşı işə düzəlmək üçün Rövnəq Abdullayev ərizə mətnini də düşünmüşdüm. Yüksək məvacib, pillə-pillə irəliləmək, xarici ölkələrə elmi simpozyumlar. Qapı döyüldü. Cumub açdım. Axır ki, əli zəmbillərlə dolu olan Talıb gəldi. Boynuna atıldım. Talıbım, həyatım, canım. Zəmbilləri yerə qoyub məni qucaqlayıb öpdü. Təbrik edirəm. Gün o gün olsun toyumuzun 50 illiyini keçirək. Nəvə nəticələrimizlə baş-başa söyləyərək qırmızı qutu çıxarıb açdı. İçindəki ətir. Özü də ən sevdiyim, rasasi. Al, mən rəva görmərəm ki, mənim həyat yoldaşım ucuz ətir işlətsin. Elə bir dalbadal gəlməyə sözləşmişdilər. Halbın dalınca da arzu ilə sevda gəldilər. İri gül dəstəsi bağlatdırmışdılar. Qızıl gülləri idi hamısı. Bir gül dəstəsi də özü gələ bilməyən yana göndərmişdi. Yabanı çiçəklərdən. Ətri adamı bihuş eləyirdi. Görüşüb, öpüşdük. Hər dəfə qızlarla görüşəndə olduğu kimi bu dəfə də akademiya barədə suallar yağdırdım. Bir-bir bütün uşaqları soruşdum. Mənim üçün hər şey maraqlı idi. Necə geyinirlər, neçə qiymət alırlar, kim kiminlə küsüb, kim kiminlə sevişir. Aprelin 30-undakı terrorla bağlı da soruşdum. Dedim, təzə nə xəbər var? Arzu dedi ki, təzə xəbər odur ki, terroru sifariş edənin milliyyətcə erməni olması müəyyənləşdirilib. Özü də Gürcüstan vətəndaşıymış. Qızlar bu il 3-cü kursu bitirəsi idi. Yana isə təhsilini başa vurur. Praqaya dönəsidir. Odur ki, indi başı çox qarışıqdır. Bugün də onun üçün gələ bilməyib. Süfrə arxasında da bir müddət mövzu dəyişmədi. Nəhayət Talıb şampan şüşəsini çalxalayıb partlatdı, badələri dolduraraq dedi. Mən öz bəylik səlahiyyətimdən istifadə edərək söhbətin mövzusunu dəyişirəm. İstəyirəm elan edim ki, hələ dünyada heç kim bizim Zeynəb kimi dadlı plov pişirə bilmir. Xoşbaxtcəsinə Talıbı süzdü. Badə-badəyə vurduq. Talıb özü üçün araq almışdı. Biz qızlar üçün 3 nəfərə bir şampanı boşaldana kimi Talıb tək başına arağın axırına çıxdı və möhkəmcə kefləndi. Ürəyim dolu idi. İçkinin köməyi ilə ürəyimi açıb qızların ovcuna qoydum. Ay qızlar, o qədər xoşbəxtəm ki, heç inanmıram dünyada mənim kimisi tapılsın. Talıb mətbəxtdə siqaret çəkirdi, biz isə divanda oturub dərdləşirdik. Arzu başı ilə qarnıma işarə elədi. Soruşdu, bir şey var? Təəssüflə, hələ ki yox, dedim. Sonra içimdəkiləri dilə gətirdim. Talıbımdan o qədər razıyam ki, Allah sizə də beləsini qismət eləsin. İşdən yorğun arğın gəlsə də, özü ilə alətlərini gətirib, taxtada rəsmimi həqq edir. Bircə arzumu gözümdə qoymur. Nə istəyirəm alır, ancaq nigarançılım var. Nədənsə, mənə elə gəlir, bütün bu xoşbəxt günləri Allah mənə çox görəcək. Axı, adama heç vaxt bu qədər xoşbəxtlik verilə bilməz. Arzu əsəbləşdi. Ay qız, gic-gic danışma.
yalvardım. Dedim anamla danış biləsəniz, deyin ki, burnumun ucu göynüyür onlar üçün. Axı bu qədər kinki-dürət nəyə lazım? Məgər pozğun, küçələrdə qalan biriyəm ki, məndən imtina olunsun. Bir səhv idi, elədim, cəzamı onsuz da kifayət qədər çəkmişəm. Sonra yenə də yedik içdik. Saat 12-yə qalmış Talıbı aparıb qızları yola saldı Talıb. Evə qayıdan kimi üstümə atıldı, məni az qala darta-darta çarpayıya yıxdı. Birazdan otağa pıçıltılarımız bürüdü. İndi də gecə yarıdır. Mənim sevimli Talıbım yatağında bir xorultu qoparıb ki, mən isə gündəliyimlə üzbə suratam. Bugün çox xoşbəxtəm, ancaq sabahımdan doğrudan da nigaranam. Tanrı içimən qarşı hamının köməyi olsun, hamının yolunu açsın. Heç vaxt, heç kəsi, hətta düşmənimi də darda qoymasın. 19 May 2009-cu il. Ağlıma sığışdırmadığım başıma gəldi. O güzel dünənimizdən sonra Talıb bugün işdən içkili vəziyyətdə qayıtdı. Bir müddət məni dindirib danışdırmadı. Nə baş verdiyini soruşanda isə ilk dəfə idi ki, məni acıladı, təhqir elədi. Dedi, sən başımı yerə soxdun. İndi hər oğraş mənə rişxənd eləyir. O heç vaxt öyrətdiyimi başıma qaxanc eləməmişdi. İndi ilk dəfə elədi, sarsıldım, nitkim tutuldu. Yenə xeyli üyüdüb tökdü. Haçandan haçana sakitləşib hər şeyi olduğu kimi ərz elədi. Sən demə təsadüfən bir kəndçilərini görüb, yiyib içiblər, əvvəldən ədavətləri də var imiş. Sözləri tutmayıb mübahisə ediblər. Kəndçiləri Talıbı başqasının artıqına qalan adlandırıb. Talıb da onu döyüb. Axı bunu deyən gərək, hər yetənlə, özü də ədavəti olan birisi ilə nə vacib düşüb geçirsən? Ümumiyyətlə, bunun bu içməkləri məni lap boğaza yığıb. Ay Allah, bu nə işdi başımıza gəldi? İki polis işçisi evimizə soxulub Talıba apardı. Bayaqdan göz yaşı axıdıram. Köməyə çağırmağa bir şey adamımız belə yoxdur. 22 May 2009-cu il. Düzü əlim quruyub. Dünən gecə də, bugün də, nə qədər çalışsam da yaza bilməmişəm. İndi-indi əlimə qələm ala bilmişəm. Dünən qızların vasitəsilə evlərinə Talıbın tutulması barədə xəbər yolladım. Bütün günü ağlayıb gecə yarısı yenicə yataq uzanmışdım ki, telefon zəngi çaldı. Gecənin bir aləmi kim olar görəsən düşünüb, saata baxdım. 2:25 dəqiqə işləyirdi. Durmaq istəmədim. Yenə özümü məcbur elədim. Düşündüm ki, yəqin xəttdə nasazlıq var ya da kimdirsə səhv düşüb. Xəyallara qərq oldum. Bircə Talıbı həbsdən azad etsəydilər. Bircə tezcə övladımız olsaydı. Mən qız istəyirəm, Talıb sağ oğlan. Qurban olun payına, nə verir versin, tək ki bizim izdivacımız övlad telləri ilə möhkəmləndirilsin. Telefon aramsız zəng çalmağındaydı. Əsəblərimə təsir edirdi. Nəhayət yerimdən durdum. Deyinə-deyinə yaxınlaşıb dəstəyi götürdüm. Alo, alo. Yenə səs gəlmədi. Gecənin bir aləmində zəng edirsiniz, özünüz də susursuz, ayıb deyil. Deyib, son günlər zəng edib susmağı ilə ürəyimə xof salan bu adamı yamanladım. Xəttin o üzündəki boğazını arıtladı, sonra astacaya dilləndi. Bu mənəm Zeynəb, etibardır. Öncə qulaqlarıma inanmadım. Kimdir? Deyə həyəcanla soruşdum. Astaca təkrarladı ki, etibardır. Təəccüblə ünvanladığım, sən nömrəni hardan öyrənmisən? Sualıma əhəmiyyət belə vermədi. Dil boğaza qoymadan, məndən ayrı qaldığı bu müddətdə hansı əzablar çəkdiyini söyləyərək mənsiz yaşaya bilmədiyini vurğuladı. Matım mutum qurumuşdu. Dedim, sənin ailən var, get ailənin yanına. Bir dəfə məni bədbəxt elədin, indi rahat burax, qoy həyatımı yaşayım. Dedi, ailəmi atmışam. Ailəm filan yoxdur. Səni almağıma imkan verməyən valideynlərimlə də qurtarmışam. Gəl mollu kəbni kəstirib yaşayaq. Ölsəm belə səndən əl çəkən deyiləm. Üzü etibarla yenidən yollarımızın qovuşacağı yatsam yuxuma belə gəlməzdi. Sakit səmamda bu nə ildirim idi yenidən çıxdı axı. Jurnalist. Sevginin adı ümumidir. Amma qadın sevgisi bir başqa şeydir.
Kişi sevgisi bir başka. Ürəyiyle sevən kadının sevgisi emosionaldır, çılgındır. Beyniyle sevən kişinin sevgisi düşünceli, soyuqqanlı. Bunlar ise arasında yerle göy kadar fark var. Bayağıdan kabul otağında oturmuşam. İçeride geçmeyime az kalıp. Direktor çağırtırıb. Dəqiq bilirəm ki, Zeynəbin əhvalatına görə narahatdır. Nəticə gözləyir. Ayşen telefonla zəng vuranlara cavab verməkdədir. Alo, xeyr, direktor məşğuldur. Yanında yoldaşlar var, buyurun. Bəli, yox xanım, mümkün deyil. Çünki saat 4-də müşavirəyə gedəcək. Xeyr, heç cür sizə kömək edə bilməyəcəm. Nə çətin monoton işi var Ayşənin. Saatlar saatların, günlər günlərin təkrarı. Məni onun yerinə qoyalar ki, işlə əsla bacarmaram. Uzağı 2-3 gün duruş gətirə bilərəm. Ümumiyyətlə, çərçivəli həyata alışmamışam. Qaydasız yaşamaq mənim üçün daha üstündür. Seçdiyim peşə fərqlidir. Konkretlik yoxdur burada. Gah müstəntiq kimi cinayətin izinə düşürsən, gah da həkim kimi hansısa xəstəliyin müalicəsinə girişirsən, gah iqtisadçı olub, digər iqtisadi problemləri müzakirə edirsən, qocayla da, uşaqla da dil tapır, akademikdən də, dalandardan da müsahibə götürürsən. Hərdən də indiki kimi gündəliyi oxumağa məcbur olursan. Demək, etibar yenidən axtarıb Zeynəbi tapır. Şəxsən mən bunu əsla proqnozlaşdıra bilməzdim. Ağlıma sığışdırmıram ki, hansı məntiqi var axı burada. Tural qulağına pambıq tıxamsan, heç içəri. Ayşə məni sirkələyir. Deməzsəmiş bayaqdan çağırır, son vaxtlar tez-tez beləcə sönürəm. Ətrafda nə baş verir, xəbərim olmur. Yükləndiyim beynim məni dünyadan tam təcrid edir. İçəri keçirəm. Direktor dərhal giley güzara başlayır. Reytingimiz aşağı düşüb. Reklamlar rəqib telekanallara qaçır. Belə getsə müflisləşəcəyik. Xəbərlər, filmlər, musiqi bu üçlüklə setkanı doldurarıq. Sizlərə də havayı pul paylamarıq. Cənab direktor, İstəyirəm özümə bəraət qazandırım. İmkan vermir. Ana reyting dağıdacaq proqramın. Niyə ortaya məhsul qoymursan? Bütün günü əlində təsbih, kristoda mürgü döyən pensioner fərəc kişidən nə fərqin oldu sənin? Tokşu. Əşi, yaxşı görək də bir dənə tokşu hazırlayırsan, hər dəfə də soxursan gözümüzə. Fikrimi yeritməyə çalışıram. Gündəlik tokşu hazırlamaq çox ağırdır. Bunun vaxtımıza parmağına demirəm. Reklamda gəlir proqramımıza yetərincə gəlir. Əslində bilirəm ki, yerdə bilməyəcəm. Nədir o yetərincə? Bizə büdcə ayrılmayıb, büdcəni biz özümüz qazanıb formalaşdırmalıyıq. Yoxsa düz demirəm? Düz deyirsiniz, ancaq... Nə ancaq? Bilirsən, sənin başın nəyə qarışıb? Axmaq-axmaq şeylərə. Sən mənimlə razılaşdırmışsan ki, məmur övladlarını hədəf almışsan. Qəfil hücumdan çaşıb qalıram. Cənab direktor, sən heç bilirsən gedib kimlərə ilişmisən? Dərhal bu saniyə o işi qapat. Nə oldu o gündəliyin axırı? Bir neçə gündür bir balaca məsələni həll edib qutarmırsan. Cənab direktor, məmur övladları söhbəti. Dedim qapandı o söhbət. Keç gündəliyə. Məyus halda mızıldanıram. Gündəlik çox qalındır. 256 səhifədən ibarətdir. Qızın xətti çox səliqəsiz qatma qarışıq. Üstəlik vərəqlər də nəm çəkib. Bəzi səhifələr tamam oxunma saldadır. Elə olur, günümün 5-6 saatını oxumağa sərf edirəm. Hər sözü, hər cümləni oxumağa çalışıram. Nəticəni əldə etmək üçün gərək bircə detal, bircə ştırıx belə nəzərdən qaçmasın. Artıq son səhifələrdəyim. Bitirəcəm bu gecə inşallah. Bəs salam, sabah tezdən onu mənə məruzə edərsən. Verilişi necə görürsən? Çəkilişlər harada aparmalıdır? Müsahibələrində kim olacaq? Hamısını deyərsən. Mən adını da tapmışam. İtmiş gündəlik. Yox, itmiş yox. Tapılmış, tapılmış gündəlik. Ardımca tulladığı o məmur söhbətini ağlına belə gətirmə sözlərinin müşahidi ilə kabinetdən suyu süzülmüş halda çıxıram. Bir kimi iş ortaya qoyasıydım. Bomba kimi partladasıydım. Əksər materiallar yığılmışdı, montaj edilmişdi. Məni bir görünədən məhrum elədi. Ürəyimə damıb ki, Zeynəbin sonrakı taleyi necə olub?
Əgər bitibsə də, harada bitib? Necə bitib? Bütün bunlara bir aydınlıq gətirməyəcək gündəlik. Ayşən də mənalı-mənalı məni süzür. Anlayıram ki, mimikasıyla dediyi söz bunlardır. Halını açıyıram. Axır qəmin olsun. Fərəc müəllim nə əcəb otağına qəbulu adam yoxdur. Biz direktora çağıranda bura gəlirik. O isə vaxt öldürməyə gəlir. Qəfildən yadıma düşür ki, yas yerinə getməliyəm. Özü də dərhal. Aysəli xəbərdar edib, az qala qaçaraq özümü qaraja yetirir, xidməti avtomobilə əyləşib sürücümüz Nicata sür xalqlar dostluğuna söyləyirəm. Bu vaxt Ülkər mobil telefonuma zəng vurur, deyir, Aysəldən səni soruşdum. Eşitdim, yas yerinə gedirsən. Gedirsən, sən məni də apar, yoldaşlı gedək. Deyirəm, gəl. Nicatla Taytuşam, aramız açıqdır. Deyir, söhbət tapmırsız eləməyə. Enno Mariokedə danışırıq. Ondansa Şəmi ilə Şüşüdən danışın, deyir. O deyir, təzə verilişlərə çıxıb Gürcüstan. Yas yerində Fərəc müəllimlə çadırın girəcəyində rastlaşırıq. Başsağlığı veririk. Ülkəri qadınların çadırına yola saldıqdan sonra Fərəc müəllim məni televiziyanın əməkdaşları oturan yerə aparır, əyləşdirərək söylüyür. Yazıq uşaq gecə gündüz əlləşirdi ki, biraz pul yoxsun, ailəsinin kirədə qalmaqdan xilas eləsin. Arzusu bircə gözlü mənzil idi, ürəyində qaldı. Sonra da ah çəkir. Uşaqlıqda anamız bizi xoxu ilə qorxudardı. Böyüyəndən sonra həyat bizi ehtiyacla qorxutmağa başladı. Qarşımıza çay qoyulur. Öz çayıma da sağımda əyləşmiş televiziyanın baş müsahibi Möhsün müəllimin çayına da limon atıram. Halvadan qaşıqlayıb çayımı içməyə başlayıram. Möhsün müəllim qulağıma pıçıldayır. Yas yerində də çayı qaynar-qaynar içməyindən vazgeçmirsən də. Neyniyim, adətimdir də, söylüyürəm. Molla Sünnişiyə mövzusundan, Suriyada gedən vətəndaş müharibəsindən keçid edəndə qəfildən mikrofonun səsi necə xırıldayırsa, uğultu qopur. Qulaqlarımızı tuturuq. Çıxanda zəng vururam, Ülkər də gəlir. Avtomobildə direktorun bayaqki basbısı heç cür fikrimdən çıxmır. Arxada yanında əyləşmiş Ülkər telepatiya istedadıyla qanqaralığımın səbəbini soruşur. Heç nə baş vermədiyini bildirirəm. Qulağıma pıçıldayır. Sənin üçün Mövlanə çayı almışam, otağımdadır. Aysəli göndərərsən, gəlib aparar. Bilir ki, Mövlanənin aşiqiyəm. Minnətdarlığımı bildirirəm. Deyirəm, əvəzində mən sənə nə hədiyə edim? Deyir, yekəxanalığını, eqaisliyini yığışdır, köbutluğundan qurtul, heç nəyin lazım deyir. Çıldayıram ki, deyəsən, Mövlanə mənə baha başa gələcək. Ülkərdən həmişə elə xoş qoxu gəlir ki, hardansa oxumuşam, ən bahalı, ən gözəl ətirli parfümlər hələ işin yarısıdır. Onları daha xoş edən təmasda olduqları qadının bədənin spesifik qoxusudur. Tünd qaraya çalan yaşıl rəngdəki yaxası açıq paltosunun altından ədsiz gözəl ayaqları və onlara görünmək üçün şərait yaratmış dizdən yuxarı qara donu göz oxşamaqdadır. Ülkərin paltosunun rəngi, qara yaşımtıl qəbul otağındakı enli yarpaqlı bəzək ağacının yarpaqları rəngdədir. Deyirəm axı, bu rəng bayaqdan mənə nə isə xatırladır. Telefonuma mesaj gəlir. Günayın unutmağa çalışdığım, ancaq heç cür unuda bilmədiyim nömrəsini görəcək, dərhal ürəyim çırpınır, özümü itirirəm. Mesajı açıb oxumağa başlayıram. Üzü məni o cür qarşılayacağına inanmazdım. İnsan həmişə sevdiyinə qarşı şans verər. Ən azından onu dinləyər. Səhvsiz insan yoxdur, səhv etmək günah deyil. Səhvi düzəltməmək günahdır. Nə isə, uzun uzadı yazmaq fikrim yoxdur. Mən səni həqiqətən sevmişəm, odlu məhəbbətlə. Mufəllə ailə həyatı qura bilməməyim də sənin ucbatından oldu. Səninlə müqayisədə o uduzurdu deyə çıxara bilmədim sevgini qəlbimdən. Heç bundan sonra da çıxara bilməyəcəm. Bundan sonra həyatımı həmin turalı sevgi dolu günlərimizdəki kimi mənim turalcığımı iznincə sevməklə başa vuracağam. Ailə, övlad,
Bunları görmək qismətim deyilmiş. Məni axtarma, nömrəmi sil. Arzumdur ki, tale bir də bizi üzbəyüz gətirməsin. Bir də ki, çalış daha qadın üçün ətir almayasan. 5 iyun 2009-cu il. Polis idarəsindən gələndən Talibun qaşqabağı açılmır. Elə bil əvvəlki adam deyil. Onu çox incitdim. Əzab əziyyətə düçar elədim. Qarşısında həddən artıq günahkaram. Etibar da həmin gündən bəri dəfələrlə zəng edib. Məni geri qaytarmaqda israrlıdır. Hiss edirəm, etibar törətdiyimiz günahların cəzası kimi ömür gün yoldaşım olmalıdır. Talibsa günahsızdır. Baş aşağı yaşamağa layiq deyil o. Bir də ki, mən əslində Talibın yox, etibarın halalıyam. 21 iyul 2009-cu il. Düşünürəm, bəlkə Talibla ailə qurmağımı atamgil ona görə qəbul etmədilər ki, mən günahı Talibla yox, etibarla işlətmişdim. Biri ilə yatıb başqasına getməyi bəlkə zəif təsəlli hesab edib məni bağışlamadılar. Olsun ki, yalnız etibar məni alsa, onlar məni bağışlayarlar. O halda günahımı tam yumuş olaram. 3 avqust 2009-cu il. Gəldiyim qərarı birinci olaraq zəng edib çağırdığım arzuya açıb dedim. Bacı, daha yaşaya bilmirəm bu cür. Ayrılmaq istəyirəm Talibdan. Gözləri dörd oldu. Nə söylədiyinin fərqindəsən? Soruşdu. Dedim, hə, fərqindəyəm. Sual etdi ki, axı nə səbəbə? Yox, etibarla münasibətin aləmə faş olması yol verilməz idi. Yenə gedib çatardı hər şey valideynlərinin qulağına, onda heç bir vəşlə bu izdivac baş tutmazdı. Mən də qalardım tək tənha. Odur ki, Talibdan ayrılmağımın əsl səbəbini arzuya demədim. Xasiyyətimiz tutmur, başqa-başqa adamlarıq. Mənimlə göz-gözə dayandı. Sən dəli olmuşsan, nədir? Yox, Arzu, dəli olmamışam. Bu həqiqətdir. Bax, bugün avqust ayının 3-də mən qəti qərara gəlmişəm. Talibdan ayrılmalıyam. Heç cür inana bilmirdim. Axı, niyə? Dedim də, xasiyyətimiz tutmur. Necə yəni tutmur? Sən ərsən, Talib arvad. Nə deyirsən eləyir, qabağında qolu bağlı qulundur. Bundan artıq nə istəyirsən? Heç özümdə bilmədim. Gətirdiyim bəhanə nə anlam daşıyır. Özüm bilirsən, mən Talibi elə də sevməmişəm. Arzu çaşqınlıq içində idi. Ay qız, yəni elə də sevməmsən, sevməyin buynuzu olur, ölürdü nə onun üçün, yadında deyil hər dəfə görüşlərinizdən danışırdın, qoşa çinarın altı, bulaq başı, 40 qız təpəsi. Demək bunlar yalan idi, özü də axı bu sevgi nədir? Sən tanıyandan elə sevgi salmışsan, nədir bu sevgi? Çalışdım, onu aramla cavab verim. Sevgi, insanı dünyaya bağlayan ən müqəddəs bir histir. Elə bir histir ki, səni gözü kör, qulağı kar, dili lala edir. Elə bir histir ki, sənin ağlını başından alır. Lap bəlkə də elə bir histir ki, sonda səni bədbəxt edir, ancaq sən gedirsən, ona doğru gedirsən. Başına nə gələcəksə gəlsin, fərqinə varmırsan. Arzu bərk əsəbləşdi və qapını çırpıb getdi. Diqqətlə bu mənzilə baxdım. Əşyaların vəziyyətini yaddaşıma yazdım. Qarşısında bəzənib düzənməyə xoşladığım divar güzgüsü, Talibın hər gecə yeyib içdiyi köhnə taxta stol, bizim cırıltısını baş aparan dəmir çarpayımız, iri paltar şifoneri və üstündə Talibın sevgililər günündə hədiyyə etdiyi yumşaq aya oyuncağı. Zarafat deyil, görünüşə müddətdir ki, burada yaşayırdım. Acılı, şirinli, nə qədər gün keçirmişdim bu divarlar arasında. İndi isə getməliydim. Talibın və özümün xilasımız naminə getməliydim. Talib evə gələn kimi elə dəhlizdə dedim ona qərarımı, mat qaldı. Bir müddət key kimi üzümə baxdı, bir də dediklərimi təkrarlamağımı xahiş elədi. Görəndə ki, yox, fikrim qətidir, qəhərli səslə söylədi. Bilirəm, bütün günahlar məndədir. Anamla bacım tez-tez qanını qaraldırlar. Arada söz-söhbətlərə görə özüm də xətrinə dəymişəm. Polisə düşəndən sonra səninlə soyuq davranmışam. Sən də bütün qadınlar kimi öz evinin, cah-cəlalının olmasını istəyirsən. Anlayıram, çox yaxşı. 2-3 ay möhlət ver, böyük bir şadlıq evinin qapı-pəncəri işini götürmüşəm.
Əlimə yaxşı pul gələcək. Özümə sex açacağım. Öz sexim olanda daha qazancı da heç kimlə bölməyəcəm. Hər şey yaxşı olacaq, Zeynəb. Tanrı bizə bir övlad payda verəcək. Diqqətlə onu süzdüm. Hələ də nəyə ümid edirdi, amma fikrim qəti idi. Bu bir qədər köbud, amma köbud olduğu qədər də yapışıqlı sifətdə nə qədər doğmalıq var idi. Yenə nələrsə danışdı, məni dilə tutdu. Dedim ki, yox, gedirəm. Gözlərindən yaş axırdı. Hiss edirdim ki, hönkürlə ağlayacaq. Cəld aralandım, otağa keçib pal-paltarımı yığışdırdım. Birazdan əlimdə çamadanım dəhlizdə göründüm. Gəlib qarşısında durdum. Çamadandan gündəliyimi çıxarıb araladım, içindəki şəkli göstərdim. Talıb, bu qızıl gül yadındadır, onda mən Bakıya gələndə vermişdin, ləçəklərini qurudub saxlamışam. Hönkürdü, davam etdim. Onu özümlə aparacam, qoy sənin məndə yadigarın olsun. Bir də istəyirəm bu üzüyü də məndən almayasan, qoy məndə qalsın, sənli günləri xatırlamaq üçün. Daha ucadan hönkürdü. Qapını açdım, ağır addımlarla mənzili tərk elədim. İnsan yalnız bir dəfə dəli kimi sevə bilər, ilk sevgisində, amma bu dəliliyə sonradan düşüncə, soyuqqanlılıq, təmkinli çalar qatanda onun dəli kimi sevmək qabiliyyəti tam realizə olunmur. Gec-tez daha bir dəli sevgiyə tuş olmaq ehtimalı yaranır, bu dəfə son sevgisinə. Mən indi bu vəziyyətdəyəm. İlk sevgimi də, son sevgimi də eyni vaxtda yaşamaqdayım. İçimdəki indi bu vəziyyətdə amansız mübarizə gedir. 4 avqust 2009-cu il Sevgilim Etibarın adını çəkmirəm. Onu bu cür adlandırıram. Səhər onun par-par alışıb yanan Porsche-si ilə kəbin kəstirməyə getdik. Arxada yox, yanında oturdum. O qədər xoşbəxt dedim ki, iki dəfə bu maşına əyləşəndə 2007-nin 26 dekabrında qorxa-qorxa arxa küncə sıxılmışdım, qonaq idim. İndi isə əsl sahibə kimi əyləşmişdim. Maqnitofondakı musiqini dəyişir, oturacağı dala qabağa çəkir, bardaçoğu qurdalayır, lüku açıb bağlayırdım. Arada siqnal da verirdim. Sevgilimə ləzzət eləyirdi maşında bu cür əylənməyim. Hələ dedi ki, sənə maşın sürməyi də öyrədəcəm. Öncə göy günbəzli bir məscidə gəldik. Sevgilim nə qədər dilə tutdusa da, pul təklif etdisə də oradakı axund kəbinimizi kəsmədi. İti-iti danışmağı var idi axundun, deyirdi. Həzrəti Peyğəmbərdən belə bir rəvayət edilir. Vəli və iki etibarlı şahidin olmadan nigah olmur. Bu cür kəsilməyən nigah batildir. Vəli deyəndə ata, baba, qardaş, əmi və s. nəzərdə tutulur. Sizin nə vəliniz, nə iki etibarlı şahidiniz var. Üstəlik, valideynlərinizin icazəsi olmadan kəbin kəstirirsiniz. Bu, tamamən dinimizə ziddir. Valideynin icazəsi olmadan kəsilən kəbin etibarsız hesab edilir. Bu hökm bizə deyil, Allaha, Peyğəmbərə məxsusdur. Amma dolambaçlar küçələrlə başqa bir məscidə gəldikdə, oranın bizi qapının ağzında qarşılayan axundu nə niyyətli gəldiyimizi bilib gülümsəyərək, mən sizə şəhadətnamə verərəm, halalıq üçün də 3 manat pul, bir kəllə qənd istəyəcəm, dedi. Heç qızın iştirakı da vacib deyil. Sevgilimlə içəri keçdik. 5-3 dəqiqəyə hər şey həll elədilər. Oradan çıxanda sevgilim üzümdən öpdü. Daha mənim halalca arvadımsan, söylədi. Beləliklə, həyatımın yeni dönəmi başlayır. Allaha qurban olum, yolumuzu açıq eləsin. Qaynatamla qaynanam bizimlə barışsınlar. Bir ev olaq, bir ailə olaq. Bu mənim üçün çox əhəmiyyətlidir. Etibarla kəstirdiyim kəbinin şəklini etibarın telefonu ilə Yanaya yolladım. Anama göndərməsini dilədim. Əminəm, günahlarımı yuduğumu görüb bu dəfə onlar mənimlə barışacaqlar. 16 avqust 2009-cu il Yataqda uzanıb xeyli müddət gözlərimi tavana zilləmişəm. Ağappaq, tərtəmizdir Billurənin mənzilinin tavanı. Yadıma yataqxanadakı otağımızın tavanı düşdü. Tavanda xəritəyə bənzər ləkə var idi. Qəribə fikir gəlib ağlıma. Sən demə insanların ləkəsi, ləkəsizi
olduğu kimi tavanların da ləkəlisi, ləkəsizi olurmuş və tam əminliklə düşünürəm ki, ləkəli, dərtli tavanın yanında bu ağappaq, dərtsiz, qəmsiz tavan çox xoşbəxt görünür. Gözlərim dolub. Hamam otağından suyun şırıltısı gəlir. Yəqin etibar yuyunur. Qoy çıxsın, onunla qəti söhbət eləyəcəyim. Elə bilir, mənə aldığı bu qırqızıl, şkafla dolu pal-paltar hər şeyi həll eləyir, məgər valideynlərindən gizlin həyat yoldaşı ilə boşanmadan mənimlə ailə həyatı keçirməyə düzgündür? Deyəsən, onun fikri budur ki, axıradək ikili həyat yaşasın. Zaksılı arvadı orada, mən kəbirli burada. Geçən dəfə telefon danışığından duydum ki, arvadını boşamayıb. Məni niyə aldatdığını soruşdum, söhbəti yayındırdı. Axır ki, etibar gəldi, məni bu yorucu düşüncələrdən ayırdı. Canım, darıxdım səndən ötürü deyib çarpayıya atıldı. İki qat həvəslə məni öpüb oxşamağa başladı. Onun ağuşundan çıxıb yataqda oturdum. Döşək ağı ilə bədənimi örtdüm. Etibar, gəl söhbət eləyək. Nə söhbət canım, gəl sevişək. Səndən doya bilmirəm. Bütün bədənini qarış-qarış öpürəm, doymuram. Sən o qədər dadlısan ki. Yenə də məni yatağa yıxdı, ancaq təslim olmadım. Bir təhər ağuşundan çıxdım. Etibar, xahiş edirəm məni dinlə. Yola gəlməyəcəyimi dərk edib könülsüz-könülsüz, yaxşı, de görüm nə istəyirsən, söylədi. Qüssəli səslə soruşdum. Haçana kimi bu davam edəcək? Köks ötürdü. Bu? Yəni nə? Bu, yəni bizim münasibətlərimiz haçana kimi sənin gizlincə arvadın olacam. Özümə nifrət edirəm. Sən axı başqa cür danışmışdın mənimlə. Qurban olum etibar, acizliyimdən bu cür istifadə eləmə. Özüm öz ayağımla uçuruma gəlmişəm. Sənə olan sevgimə görə. Heç olmasa bu fədakarlığımı qiymətləndir. Haçan əsl ailə quracaq? Dedi, kəbin kəstirmişik də. Dedim, söhbət kəbindən getmir. Tək qadının olmağımdan, valideynlərinin məni qəbul eləməsindən gedir. Köks ötürdü. Özün bilirsən ki, mənim problemlərim var, magistratura filan. Mənə vaxt ver, ailəmlə məsələlərimi həll edəcəm. Valideynlərimlə hər şeyi yoluna qoyacam. İçim doğrana-doğrana. Belə desə, niyə yenidən həyatıma soxulurdun? Niyə qoymurdun axı rahatca yaşayım? Soruşdum. Üzümə durdu. Zeynəb, axı sən yaşamırdın, sürünürdün. Özün ən şirin vüsal anlarımızda demisən axı, tolik quru adam idi, alkaş idi. Səni sən istədiyin kimi incə-incə öpüb oxşaya bilmirdi. Ağır cinayət işləmiş müqəssir kimi qışqırdım. Bəsdir, etibar, demə bunları. Beynimə gələn növbəti fikirdən sonra lap yumağa döndüm. Tağa qısıldım. Sən demə, bədbəxt tavan olmaq bədbəxt qadın olmaqdan 1000 dəfə yaxşıymış. Tavana nə var ki, bir rəng saz çağırırsan, qaşıyıb ləkələrini tökür, sonra da ağappaq ağardır. Qadının ləkəsi isə heç vaxt təmizlənmir. Jurnalist İşıqlaşır, amma gündəliyi tam oxuyub qurtarmağa vaxtım çatmadı. Gözlərim acışır. Başımda da küt ağır var. Bütün gecəni oxumuşam. Cəmi 17 səhvəm qalıb. Son 17 səhvə. Bunu oxumağa ən az 2, bəlkə də 3 saat sərf edərəm. Gündəliyin axırı bərbat haldadır. Məsələn, bax, elə bu səhvə. Nə yazılıb bura? R, B, R, lər, qır. Yox, mütləq ara vermək, azacıq dincəlmək lazımdır. Aparıb işdə oxuyub tamamlayaram. Bircə direktorun başı qarışıq ola, məni məhşər ayağına çəkməyə. Altşaymır. Saat 7-dir. Yerimə uzanıb gözlərimi yumuram, bədənimi boşaldır. Heç nə barədə düşünməyərək bir müddət uzanıqlı qalıram. Amma hardasa Norveç meşəsinin qəhrəmanlarından biri Zərif Naoko yadıma düşür və nədənsə Naoko'nun sevgisi, hissləri dünyalarca sevdiyi Hitsuki'dən Watanabe'yə aldatmasını Zeynəbin Talıbdan etibara, günayınsa məndən Nofələ keçməsinə bənzədir, bunlara iğniləşdirirəm. Baxmayaraq ki, Naoko sevgilisi öldüyü halda bu addım atmışdı, Zeynəblə günaysa sevgililəri diriykən. Demək, Zeynəbin yenidən Talıbı tərk eləməsi.
Ancaq kim nə deyir desin, mən bu dəfə Zeynəbi başa düşməyə başlamışam. Özü də tam olaraq. Beləcə məni yuxa aparır. Bir də görürüm, kimsə silkələyir, anammış. Yazıq arvad elə bilir yatıb qalmışam. Deyir, dur, işə gecikirsən. Daha demir ki, bütün gecəni işləmişəm. Əzgin-əzgin yatağımdan qalxıb yuyunuram. Mətbəxə keçirəm, anamın bir xasiyyəti var. Günorta naharında, şam yeməyində iştaham olmayanda da, bir-birimizdən küsən vaxtlarda da yeməkdən imtina etdiyimi görər, əsla israr etməz. Elə bir kəlmə, gəl çörəyini ye, deyər. Yedim, yemədim. Amma səhər yeməyini yeməməyə əsla ixtiyarım yoxdur. Məni uşaqlığımdan bu yana mətbəxə zorla salır. Deyir, insan üçün ən vacib qida səhər yeməkdir. Onu yeməsən, nə gücün qüvvətin olar, nə də beynin düzəməlli işləyər. Çörəyə yağa sürtür, üstünə də əncir mürəbbəsi yaxıram. Əntiqə tamı var, kərə yağı ilə əncir mürəbbəsi qarışığını. Üzbəz oturub, anam mənə tamaş edir. Gözlərin qıpqırmızıdır, deyirəm, hə, yaxşı yata bilməmişəm. Xəstə zad deyilsən, deyirəm, yox, ay ana, narahat olma. O nimdaş dəftərdən haçan yaxa qurtaracağımızı soruşur. Belə çıxır, dəftərin əziyyətini birgə çəkirik. Deyirəm, sonundayım. Həyətin son xəbərlərini verir. Mürvət müəllimi işdən çıxarıblar, mənzil istismar idarəsinin rəisini, yaxşı adamdır. Xeyrə şərə yarayandır. Vəzifə də ona yaraşırdı. Hey, qonşu blokda 3-cü mərtəbədə yaşayan Gülayə də ərindən boşanıb. 10 ilə yaxındır evlidirlər, amma övladları yoxdur. Son xəbərlər bugün nə qısa oldu. Görən, adətən dükan bazarda eşitdiyimiz xəbərləri həyat xəbərlərinə qatıb danışırlar. Görünür, dünən bugün dükan bazara çıxmayıblar. Nərgizi istəyən də çoxdur. Yazıqlar verə bilmirlər, gözləyirlər ki, bizdən nə zaman hərəkət olacaq. Bacın da onu almağına razıdır. Çox bəyənir qızı, dedi anam. Nərgiz kimdir, ay ana? Soruşub şirin çayımı ağzımdan aralayıram. Necə yəni Nərgiz kimdir? Xeyransa xalanın qızı. Nə Xeyransa xala? Anam səsini qaldırır. Tural, məni doluyursan, sən Xeyransa xalanı tanımırsan, Zərdüştün anasını tanımırsan? Hə, indi tanıdım. Ay ana, Nərgizi istəyən çoxdur. Bunun mənə nə dəxli? Ay, bibic, necə yəni nə dəxli? Mən də, atan da o quzu toyda görüb bəyənmişik. İstəyirik gəlinimiz olsun. Xeyransa xala da məsələdən halidir. Qız evində toydur, oğlan evinin xəbəri yoxdur, buna deyirlər. Əlimdəki çörəyi süfrəyə qoyub yerimdən dururam. Ay ana, bəstirində arşın malçılıq edib mənə qız axtardız. Mən sözümü demişəm sizə. Anam da yerindən durur. Nə demisən? Demisən ki, bir it köpək qızından ötürü evlənməyəsən? Bəstir ana, xalqın qızını boş yerə söymə. Söyərəm də o yana da keçərəm. Bircə balamı necə ailəsindən eləyib ləçər? Qurt yağı çəkib sənə, güya bilmirəm. Ağlamsınıb mətbəxdən çıxır. Paltomu geyinir evdən çıxır aşağı düşürəm. Lənət şeytana deyəsən, 06-nın təkəri yenə boşalıb. Atam demək olar ki, daha 06-sına yaxın gəlmir. Onu tam mənim ixtiyarıma verib. Eh, bizim hay-hay getmiş, vay-vay qalmış dəmir dostumuz. Görəsən, neçə il gözüm gətirəcəksən? Gözüm sağ qapağındakı panelə sataşır. T-G. Bunu o vaxt Günay yazmışdı qırmızı qələmlə. T-G, yəni Tural və Günay. Mən deyəndə ki, niyə yazdın, evdəkilər görməyəcək məyər, gülərək söyləmişdi ki, qorxma. T-G, yəni Tural gündüzlü. Yenə Günay. Avtomobili hərəkətə gətirirəm. Bu yolu hər gün gedib gəldiyimdən əzbər bilirəm. Harada asfalt sökülüb, harada çökək var, harada tramplin qoyulub. Qəribədir, bələd olduğun yolları tanıya bilirsən. Ancaq illərlə yaxınlıq etdiyin insanları bəzən doğru dürüst tanıya bilmirsən. İnsan heç vaxt proqnoza gəlmir. Və
bəzən gözləmədiyin, ağlına belə gətirə bilməyəcəyin hərəkət görürsən ondan. Sonra başqa birini. Səbirsizcə iş otağıma keçib gündəliyi tamamlamaq istəyirəm. Bu da televiziyamızın binası. Giriş qapısında redaksiyamız isə 31 addımdır. Leyla məni görəcək üstümə atılır. Onun bomurlar haqqında çəkdiyi sujetinə nə səbəb? Zibanın giriş verməsini öyrənmək istəyir. Allah bu qızların konflikti məni yordu. Rejissor Ceyhun bugünkü talk show'umuzun mövzusunun milli mənəvi dəyərlər olduğunu, qaladakı Tarix Etnografiya Muzeyindəki sujet çəkmək istədiklərini ancaq icazə ala bilmədiklərini söylüyor. Aysel söylüyor ki, mühasibatlıqdan zəng eləmişdilər, qanarar cədvəllərini təcili təhvil verməliyik. Ardınca da deyir ki, sizə dəvətnamə gəlib, lazım adlı şəxsdən. Oğluna toy eləyir, girişə polislərin yanına qoymuşdu. Deyirəm ki, mənə lazım idi, lazım. Dəvətnaməni gətirirlər. Dəvətnamədə Çingiz xan şadlıq sarayı yazılıb. Təəccüblə Aysələ baxıram. Soruşuram ki, belə bir şadlıq sarayı tanıyırsan? Deyir, hə, Dərnə Güldədir. Çingiz xan şadlıq sarayı nədir ilahi? Gör bizim ad qoyma fantaziyamız haraya da inkişaf edib. Keçən dəfə parlament uşaqlara traktor, nəlbəki, xətgeş, gilas kimi utandırıcı adlar qoyulmasının əleyhinə qərar çıxarmışdı. Obyektlərlə bağlı da məncə qərar çıxarmalıdır, təxirə salınmadı. Bu mövzudan maraqlı bir talk show etmək olar. Cəld içəri keçib, qapını açarla bağlayır, kresloda yerimi rahatlayır, çantamdan gündəliyi çıxarıram. Beynimdə sübh tezdən Alzheimer sözü fırlanır. Mənası nədir onun? 8 sentyabr 2009-cu il. Sanki bütün Bakı küçələri axışıb. Bülkülü sentyabr axşamında... Yox, sualıma cavab almayınca rahat ola bilməyəcəm. Kompüteri işə salıb, axtarış saytına girir, Alzheimer sözünü yazıram. Heç dəxli var, yaddaşın itməsi ilə nəticələnən xəstəlikmiş bu. Bir müddət başımı sındırıram ki, bu söz hardan gəlib fikir dünyama özündə yer eləyib. Ağlıma heç nə girmir, ancaq yaxşı mövzu ola bilər yaddaşın itməsi. Maraqlı bir talk show hazırlamaq olar. Xəstəlik nəticəsində zorən yaddaşını itirən şəxslə yanaşı, milli mənsubiyyətini unudan, kosmopolitləşən birini də tamaşaçılara təqdim edərik. O isə bilərəkdən qəsdən yaddaşını itirib soyundan, kökündən uzaqlaşar. Xarici əks kəşfiyyata, xarici qrantlara satılan yaddaşsızlar da az deyil. Urfan zəng eləyir, deyir bu axşam oturaq. Of, mən nə hayda, bu nə hayda. Xahiş minnət edirəm ki, inciməsin. Heç cür mümkün deyil. Yaxın günlərdə vaxt edib, özümüz onları dəvət edəcəyimə and içirəm. Demək, mahiyyəti unutqanlıqdan ibarət bir xəstəlik varmış. Halbuki bunun müqabilində unutmağı bacarmamaq, unuda bilməmək adlı bir dərd də mövcuddur. Uğursuz sevginin acı sonluğu kimi.